Salam AzərTV Az izləyiciləri. Mən Dr. Emil İmanov. Bugün sizinlə bəzi diş problemləri haqqında danışacağıq. İlk öncə sizə bir məlumat vermək istəyərdim. Mən Perimplant Klinikasının baş həkimiyəm. Perimplant sözü haqqında məlumat vermək istəyərdim. Perimplant nə deməkdir? Və implant haqqında artıq bir çox insanların məlumatları var. Perimplant sözü isə yeni termin olduğu üçün insanlar bunu bilməyə bilirlər. Perimplant implant ətrafı deməkdir. Bu necə periferiya sözü olduğu kimi, periodont olduğu kimi, perimplant da implant ətrafıdır. Periodont diş ətrafı sayılır və perimplant isə implant ətrafı. Yəni implanta dərhal təmasda olan toxumalar perimplant toxumalar sayılır. Və biz də implantologiya ilə sırf məşğul olduğumuz üçün, əsas işimiz implantologiya olduğu üçün klinikamızın adını da perimplant qoymağa qərar almışıq. Perimplant toxumalar nələr sayılır? İmplant ətrafı yumşaq toxuma, diş əti və implant ətrafı sümük toxuması. Burada gedən proseslərin hamısı perimplant yəni toxumalar ətrafında gedən proseslər sayılır. Burada həm xəstəliklər ola bilər və yaxud da fizioloji, sağlam vəziyyətdə olan toxumaların dəyərləndirilməsi ola bilər. Bundan başqa sizə diş əti xəstəlikləri barəsində məlumat vermək istəyərdim. İnsanların ən çox narahatçılıqları və ən çox müraciətləri bizə Instagramda, sosial şəbəkələrdə verilən sualların çoxu diş əti qanamaları ilə bağlıdır və diş əti müalicələri ilə bağlı suallar verirlər. Diş əti müalicəsinə hansı intensivlikdə getməliyik, yəni diş əti müalicəsini necə elətdirməliyik və diş əti qanamalarımızı necə aradan qaldıra bilərik? Yəni, bu suallar artıq həqiqətən də dünyada həllini, deyərdim, bir 20 ildən çoxdur ki, həllini tapıb. Təəssüf ki, Azərbaycanda bu məsələ tam həllini tapmayıb və bir çox insanlar bu haqda bilgili deyirlər. Və bəzi həkimlər düzgün olmayan müalicə üsullarını seçirlər. Hansı müalicə üsullarına söhbət gedir? Deməli, diş ətinə iynə vurulması və yaxud hər hansı mazların, pastaların, parafinin çəkilməsi bunlarla olunan müalicələr səhvdir. Və heç bir insanın bu müalicələrə getməsini tövsiyə eləmirəm. Mütləq şəkildə bu səbəb tapılmalıdır, diş əti xəstəliyini yaradan səbəb tapılmalıdır və o aradan qaldırılmalıdır. Bu səbəblər hansı tipli səbəblər olur? Yəni, əsas diş əti probleminin, diş əti qanamasının səbəbi nədir? Bu səbəb əsas olaraq diş ərpi və diş ətrafı daşlar olur. Bu diş ətrafı daşlar diş ətinin çöl hissəsində olduğu kimi, diş ətinin alt hissəsində, yəni kök səthinə yapışmış daşlarda ola bilir. Ona görə, əgər biz diş ərplərini və diş daşlarını düzgün şəkildə təmizləsək, diş əti problemlərini həll etmiş olarıq. Yəni, bu diş daşının təmizlənməsi də çox sadə bir prosedur da ola bilər. Yəni, sadəcə ultrasəs aparatları, ultrasəs dalğaları ilə olan scaler aparatı ilə də təmizləmək mümkündür. Və bir çox cihazlar var burada istifadə olunan. Və bundan başqa əl üsulu ilə, yəni kürət alətləri ilə də təmizləmək. Ən vacib tərəf odur ki, bu təmizləmə işləri mütləq şəkildə, professional şəkildə aparılmalıdır və düzgün təmizlənməlidir. Biz bəzən diş əti problemlərində bu təmizləməni kiçik cərrahi üsulla, yəni açıq kürətaj dediyimiz kiçik cərrahi üsulla həyata keçiririk. Bu cərrahi üsulda nəyə görə həyata keçiririk? Əgər bizim diş əti problemimiz böyükdürsə, bu necə dəyərləndirilir? Xüsusi diş ətinin dərinliyini ölçən alətimiz var, periodontoloji zond, periozond deyilir ona. Onunla dərinliyi ölçürük diş ətlərinin. Əgər dərinliyimiz 3-4 milli üzərinədirsə, bu halda mütləq şəkildə açıq kürətaj edirik. Yəni, dişin kök səthini açırıq, diş kəsiklər aparılır, diş ətləri açılır və kök səthləri tamamilə gözümüz gördüyümüz vəziyyətdə təmizlənir. Mən sizə indi bu videonu burada indi göstərəcəm. Bu diş kök səthində olan kiçik daş kimi ləkələr qeyd olunur. Bu gördüyünüz ləkələr adi ultrasonik alətlərlə təmizlənə bilmir, təəssüf ki. Mütləq şəkildə bunu kürət alətlərlə təmizləməliyik. Və o qədər sərt yapışır ki, kök səthinə, yəni o qopmağı iti alətlər vasitəsilə həyata keçirilə bilir. Və ona görə də mütləq şəkildə açıq kürətaj olmadığı hallarda dərin ciblərdə, dişlərdə dərin cib olduğu hallarda
heç bir halda diş əti problemimiz aradan qalxmır. Bu iğne vurulanda, iğne vurulmaqla aparılan müalicələrdə isə təəssüf ki, nəticə vermir. Bu çox qısa müddətli nəticə olur. Ən çox qısa bir zamanda yenidən diş əti problemimiz daha da qabarıq formada geriyə qayıtmış olur. Yəni və o problemlərin həddi dərinləşməyi get-gedə davam edir və nəticədə biz dişlərimizi itirmiş oluruq. Diş əti xəstəlikləri ilə bağlı tövsiyəm də ondan ibarətdir ki, əsasən bu diş əti qanamaları və bu tipli problemlərin olmasını istəmirsinizsə, mütləq şəkildə dişlərinizi fırçalamalısınız. Çünki bizim bizdə diş ərpinin yaranması və diş ərpinin diş daşına çevrilməsinin əsas səbəbi bizim diş fırçalamasını düzgün həyata keçirməyimizdir. Və diş əti fırçalamanı düzgün həyata keçirmədikdə, düzgün fırçadan istifadə etmədikdə və düzgün fırçalamadıqda dişlərimizi mütləq şəkildə həmin nahiyələrdə diş ərpi yaranır və diş ərpi tədricən diş daşına çevrilir. Və bu da bizi diş əti xəstəliyinin yaranmasına səbəb olur. Sağlam, yəni heç bir diş ərpi və diş daşı olmayan nahiyələrdə heç bir halda diş əti iltihabı olmur. Bir də bir səbəbi qeyd eləmək istəyirəm ki, əsas səbəb mən qeyd elədim diş ərpi və diş daşıdır. Yəni insanların 90% diş əti xəstəliyi olan insanlarda səbəb budur. Amma bəzi başqa səbəblər də var. Bu sistematik xəstəliklərdir. Qan dövranı xəstəlikləri, sistematik xəstəliklər olan pasientlər var. Şəkərli diabetlərdə, ağır şəkərli diabetlərdə və uzun müddət hormonal preparatlar qəbul edən, steroid preparatlar qəbul edən pasientlərdə diş əti problemləri olur. Bunlar sistematik problemlərlə bağlı olan diş əti xəstəlikləridir və bunların həlli də diş ətinə birbaşa müdaxilə ilə təəssüf ki, alınmır. Bu sistematik problemin həlli olduqdan sonra aradan qalxa bilir. Və gigiyena haqqında məlumat verim sizə, diş təmizliyi barəsində tövsiyələrimi vermək istəyərdim. Diş təmizliklərini mütləq şəkildə gündə 2 dəfə həyata keçirmək lazımdır. Səhər və axşam yumşaq və orta yumşaq fırçalardan istifadə etmək lazımdır. Və ən vacibi düzgün istifadə etmək lazımdır. Bizim videolarda diş fırçalama qaydaları və bir çox həkimlərin videolarında artıq bu təsvir olunur. Mən kiçik bir nümunə şəkildə sizə göstərmək istəyərdim bunu. Və diş fırçalaması mütləq şəkildə fırça dişlərin dib hissələrinə 45 dərəcə bucaq altında yerləşdirilib, oradan süpürmə hərəkətləri, bax bu qaydada süpürmə hərəkətləri olunaraq həyata keçirilməlidir. Və boyun nahiyələri kiçik yarım dairəvi hərəkətlər olunaraq həyata keçirilməlidir. Eyni ilə iç səthi də və çeynəmə səthi də süpürmə hərəkətləri olunaraq təmizlənməlidir. Biz əgər düzgün vaxtda dişimizi, yəni 2 dəqiqə, 3 dəqiqə ərzində fırçalasaq və gündə 2 dəfə fırçalasaq, diş ərpilərimiz və diş daşlarımızın yaranma tezliyi demək olar ki, olmayacaq, yaranma tezliyi çox azalacaq və ya bəzi pasientlərdə olmayacaq diş ərpi və diş daşı. İldə bir dəfə də həkimlərinizin müayinəsinə gəlməyiniz tövsiyə olunur ki, həkimləriniz sizə, diş həkimləriniz sizə ağız boşluğundakı olan problemlər və gigiyenik vəziyyət haqqında sizə məlumat versin. Bir də son zamanlar bizə olan suallardan biri də implant əməliyyatından sonra hansı narahatçılıq keçirən pasientlərdir. Suallar verilə, məsələn, implant əməliyyatından sonra ağrı olur, ağrı ola bilərmi, ağrı olursa nəyə görə ağrı olur, şişkinlik olurmu, olmalıdırmı? Bu tipli müraciətlər olur. Bəli, implant əməliyyatından sonra şişkinlik ola bilir. Bu bizim cərrahi müdaxiləmizin həcmini hansı olaraq dəyişir. Əgər biz sümük köçürmə əməliyyatı ediriksə, sözsüz ki, bu halda şişkinliyimiz olur. Əgər biz kiçik cərrahi müdaxilələr ediriksə, bu şişkinliyin həcmi çox kiçik olur və əsasən şişkinlik əməliyyatın növbəti günü və ikinci günü olur. Ondan sonra isə 3 gündən sonra şişkinlik yatmağa başlayır və 1 həftə ərzində şişkinlik bitir. Yox, əgər şişkinlik 1 həftədən sonra da bitmədiyi şəkildə qalırsa, artıq bu problem var deməkdir və mütləq şəkildə həkimə müraciət etmək lazımdır. Və ağrılar. Çox təsadüfi hallarda, bəlkə də 100 haldan, klinik haldan birində ola bilir ki, ağrı olur əməliyyatdan sonra və bir neçə gün davam edən ağrılar olur. İndi ağrı kəsicilər olduğu üçün bunlar bizi narahat eləmir. Yəni ağrı kəsicilərlə pasientlər bu ağrıları aradan qaldırırlar. Düzdür, təsadüfən olur onlar. Adətən əməliyyatlarımızın 90%-ində əməliyyatdan sonra heç bir ciddi ağrı olmur. Yəni yüngül küt ağrılar kimi ola bilir. Bu da ağrı kəsicilərlə sözsüz ki, aradan qalxır.
Hətta bəzi pasientlərimiz bizim ağrı kəsici içmədiklərini qeyd edirlər və hətta narahat olan pasientlərimiz belə olur ki, məsələn, zəng edirlər ki, doktor, məndə şişkinlik olmadı, ağrı olmadı, bu normaldır mı? Əslində, bəli, normaldır. Normal hallarda ağrı və şişkinlik az olur. Və bu ağrı kəsici ilə aradan qalxır, bəzən də ümumiyyətlə ağrı kəsici içməyə ehtiyac olmur. Əgər implant əməliyyatından sonra artıq olan şişkinlik və ağrılar qalıcıdırsa, bir həftədən sonranı davam olunursa, bunda mütləq şəkildə bir problem olduğunu qeyd eləmək lazımdır. Burada problem olduğu vəziyyətdir deməkdir və mütləq şəkildə həkimə müraciət eləmək lazımdır. Çox sağ olun məni dinlədiyiniz üçün. AzərTibBAZ, sağlam gələcək, AzərTib ilə gələcək.